Kitablar haqqında maraqlı faktlar. Google şirkətinin tədqiqatlarına görə dünyada təqribən 30 milyon adda kitab mövcuddur. Bu məlumatlarda qeyd olunur ki, çəkisinə görə dünyanın ən ağır kitabı London Muzeyində saxlanılır. Dünyanın coğrafi atlası adlanan bu kitabın hündürlüyü 1 metrdən artıq, çəkisi 320 kilogramdır. Dünyanın ən böyük kitabı isə Dəniz Qaydalarının Toplusu adlanır. Onun hündürlüyü insan boyundan uzun, eni 1 metr, qalınlığı yarım metrdən çoxdur. Kitab Amsterdam Muzeyində saxlanılır. Ölçüsünün kiçikliyinə görə də çox sayda miniatür kitablar var. Belə kitabları adi gözlə oxumaq mümkün deyil. Adətən həmin kitabları oxumaq üçün linza da əlavə edilir. Kiçik ölçülü kitabların üstünlüyü ondadır ki, həcmcə kiçik olduğundan daşınması çox asandır. Məsələn, Napoleon hərbi yürüşlərə çıxarkən miniatür kitabları çox kiçik qutuya yerləşdirib özü ilə götürərmiş. Dünyanın ən kiçik kitabı Bakıda miniatür kitab evində yerləşir. Dünyanın ən yüksək tirajlı kitabı Bibliya sayılır. Bibliya bugünə qədər 6 milyarddan çox nüsxə ilə çap olunub. Dünyanın ən bahalı kitabı Leonardo da Vinci'nin Leicester kodeksi sayılır. Qiyməti 30 milyon dollardan artıq dəyərləndirilən kitab məşhur milyarçı Bill Gates'ə məxsusdur. Zəbur bizə qədər gəlib çatan ən qədim kitabdır. Bu kitab Şimali Amerikanın Massachusetts ştatında Cambridge şəhərində 1640-cı ildə çap edilib. 20-ci əsrdə bu kitabın ilk nəşri yalnız bir dəfə satışa çıxarılıb və 1947-ci ildə Sotheby's aksiyonunda 151 min ABŞ dolları öhdələməklə Yale Universiteti tərəfindən alınıb. 2013-cü ilin 26 noyabrında isə New York'da keçirilən Sotheby's aksiyonunda 14.165 milyon ABŞ dollarına satılaraq ən bahalı çap kitabı kimi tarixə düşüb. Massachusetts'da çap olunan Zəbur kitabının ilk nəşrinin ikinci nüsxəsi məlumdur. Həmin nüsxələr Amerika Birləşmiş Ştatları Kongresinin kitabxanasında, Yale Universitetində, Brown Universitetində, Amerika Antikvar Cəmiyyətində, Rosenbach Muzeyi və kitabxanasında, ikisi də Bostondakı Köhnə Cənub Kilsəsinə məxsus Boston İctimai Kitabxanasının Nadir Kitablar Şöbəsində saxlanılır. Ən böyük lüğət sayılan Alman lüğətinin hazırlanması 1854-cü ildən başlanaraq 1971-ci ildə tamamlanıb. Kitab 33 cilddən 33.519 səhifədən ibarətdir. Ən böyük ensiklopediya kitabı isə Universal Avro-Amerika ensiklopediyasıdır. 104 cildli və 105 min səhifəli ensiklopediyada 165 milyon sözün izahı verilib. Belə qeyri-adi kitablardan biri də Braziliyada saxlanılır. Rio de Janeiro şəhərinin 400 illik yubileyi münasibəti ilə buraxılan həmin 200 səhifəlik xatirə kitabı paslanmayan poladdan hazırlanıb. Ən uzun adlı kitab 1633-cü ildə Londonda nəşr olunub. Kitabın adı 45 səhifədən ibarətdir. Dünyanın ən böyük kitabxanası isə Vaşinqtonda yerləşən Amerika Birləşmiş Ştatları Kongresinin kitabxanasıdır. Bu kitabxanada 470 dildə 30 milyondan artıq kitab, dünyanın müxtəlif ölkələrinin milyondan artıq qəzet jurnalları, 6 milyon əlyazma, 5 milyona yaxın xəritə, 12 milyon şəkil və s. saxlanılır. İl ərzində bu kitabxanadan istifadə edənlərin sayı 2 milyona yaxındır. Kitabxanada 3600 əməkdaş çalışır.